Gördüyünüz bu görüntülər Azərbaycan-Ermənistan sərhədində çəkilib. Videodan göründüyü kimi, düşmən 30 ildir işğal etdikləri torpaqlarımızdan geri çəkilib və Azərbaycan ordusu Azərbaycan-Ermənistan sərhədi boyu torpaqlarımıza tam nəzarət edir. Bu nə bayraqdır, bax, bu nə bayraqdır. Əski bayrağa bax da. Buna bax, qadasını alaram, nətər dalğalanır. Bağırlar çatdırır bunları. Ermənistan sərhədidir bura. 30 ildir buradaydılar, indi bax, həsrətlə baxırlar bir tərəfə. İkinci görüntülər isə Laçının qarlı dağlarındandır. Gördüyünüz kimi igidlərimiz çətinliklə də olsa, vətənin keşində durmaq və Azərbaycanın bütövlüyünü qorumaq üçün Laçının soyuq qarlı dağlarını özlərinə vətən qucağı bilərək, sərt qayıqları özlərinə yorğun döşək ediblər. Allah sizləri qorusun. Gözünüzü öksünlerin ağrı. Gel, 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 gel. Gel, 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 gel.